Bakı Şəhər üzrə Təhsil İdarəsi və Bakı Ali Neft Məktəbinin təşkilatçılığı ilə paytaxtın ümumi təhsil müəssisələrinin şagirdlər arasında keçirilən Bakı Elm Olimpiyadası qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Öncə tədbir iştirakçıları Bakı Elm Olimpiyadasına həsr olunan video çarxı izləyiblər. Mərasimdə çıxış edən Təhsil Nazirinin müavini Muxtar Məmmədov bildirib ki, intellektual, elmi bilik və bacarıqlara sahib, geniş dünya görüşlü, vətənpərvər ruhlu yeni nəsil yetişdirmək, olimpiyada hərəkatını genişləndirmək Azərbaycan təhsilinin qarşıya qoyduğu ən vacib prioritetlərdəndir. Təhsil Nazirliyinin bu istiqamətdə ciddi addımlar atdığını qeyd edən Nazir müavini, olimpiyada, müsabiqələrin keçirilməsinə şagirdlərin bilik və bacarıqlarının inkişafına, onların təlimə motivasiyasını yüksəldilməsinə, həmçinin şagirdlərdə özlərinə inam hissinin artırılmasına yardımcı olduğunu söylüyor. Ölkədə hər il bilirsiniz, Respublika Fənn Olimpiyadaları, fənn müsabiqələri keçirilir, beynəlxalq olimpiyadalarda iştirakımız artır. Artıq bu başa vurduğumuz tədris ilində 4-ü qızıl, 20-si gümüş olmaq üzrə toplam 67 medal şagirdlərimiz alıb beynəlxalq olimpiyadalarda. Bundan sonra da davam edəcək. Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva Bakı Elm Olimpiyadası haqqında danışarkən bildirib ki, məqsəd şagirdlərin təbiət elmlərinə olan marağını daha da artırmaq, bu sahədə 21-ci əsr təməl bacarıqlarını təkmilləşdirmək, nəzəri biliklərin təcrübədə tətbiqinə və komandada işləmək vərdişlərinin inkişaf etdirilməsinə şərait yaratmaqdır. İlkin mərhələndə 800-ə yaxın şagird Bakı məktəblisi müsabiqədə iştirak etmiş və hər fəndən 15 suala cavab verərək ən yüksək bal toplayan komandalar ikinci finala keçid almışlar. İkinci finalda isə açıq və qapalı suallardan ibarət birinci mərhələ və eyni zamanda təcrübə yarışı olan ikinci mərhələ həyata keçirilmişdi. Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov Bakı Elm Olimpiyadasında uğur qazanan məktəbləri təbrik edib. Rektor belə olimpiyadaların yaradıcılıq və elmi tədqiqat işlərinə maraq göstərən, bu sayədə potensial imkanları ilə fərqlənən istedadlı uşaq və gənclərin aşkara çıxarılmasına, şagirdlərə tədqiqatçılıq qabiliyyətinin formalaşmasına müsbət təsir göstərdiyini bildirib. Daha sonra olimpiyadanın qızıl, gümüş və bürünc mükafatçılarına medallar təqdim olunub, həvəsləndirici yerlərə layiq görülən məktəblilər, eyni zamanda təşkilat komitəsinin üzvləri diplom və hədiyələrlə təltif ediliblər. Düşünürəm ki, öz gələcək kariyeramı üçün çiç addım atmışam və bu mənim gələcək üçün atdığım böyük addımların bu növrəsində duracaq. Mən buna görə çox sevincliyəm və düşünürəm ki, gələcəkdəki həkim olmaq həvəsimdə və bu məqsədimdə ən böyük atdığım addımlardan biri oldu. Çox qürur vericisi, inşallah gələn ildə iştirak edib bir medaldan geri dönərik ən azı. Tədbirdə şagirdlərin Bakı Elm Olimpiyadasında iştirakına dair hazırladıqları kompozisiyalar təqdim olunur.